Mayın 29'unda Mahir Abdullah Emir Erdoğan'ın Müdafiye Komitesi'nin nöbeti toplantısı geçirdi. Toplantıya Skype vasıtasıyla komitenin Avrupa ve ABD'de yaşayan yüzler de katıldı. Komite Sözü Azad Mürseliyev, komitenin faaliyeti bu arada kısa malumat verir. Daha sonra Mahir Abdullah Emir işiyle bağlı son durum bu arada çıkış edildi. Son metazamal 20 gün erzinde çok ciddi hasara baş verdi. Bu hasara baş vermesi bir başa komiteye aitti, bir başa muayene işine aitti. Yani tutulmuş tadları değil, bir başa komiteye aitti. Mesela bunu var. Mesela bunu var ki, muayene işine bağlı bir nice işler, bir nice işler. Telesik galiba, istintazı bağlanıp mekana duruyor. Artık bu neyin meselelerden haber verir. Bundan sonra bir isim var, bu meseleler var. Bunlardan biri de Işıl Abdullah'ın yücek kardeşi oldu. Abdullah Mübariz Aslanoğlu. 2003 yılında Işıl Abdullah'a zeng gelir, telefon zeng gelir ki, biraz 50 bin dolar götür, gel zakat al diye, kardeşine var. Işıl Abdullah burada 3 maşınla güzeller bile, kardeşlerle birlikte. Risul Prokurorun emektaşı, kardeşi Risul Abdullah'ı, Mütefes Nazım'ın zabiti, kardeşi Mustafa, Gayn Mustafa Hüseyin'in, Ahran'a, iki Ahran'a ve büyük kardeşi İsmail. Kürdan öğrenimde bunları hapsedirler, aparlı Kürdan öğrenim polis idaresinde, Kürdan öğrenim polis idaresinde, yani kısaca diyeceğim, ben anlamınız olsun. Kürdan öğrenim polis idaresinde polis reis mağabeyi, Gabil, bir sefer mümkün en kenarında, yoksa Aslan'da reis mağabeyi. Demek deyir ki, mən sizi çağırtırmışım. Zəngiliyəndə mən. Bunlar aparlı polis şöbəsində və Elşad Abdullayev uzun müddət görmədiyi qardaşı oğlunu. Yəni o insan, üstündən kətli yaşan bir insandır. Təsəlifatçılamışım bir insandır. Kətli yaşadıkların qarşısında deyirlər ki, sənə zəngiliyən 50 min dolar istəyən adam babıdır. İnsan döyülmüş şəkildə olur, pis vəziyyətdə olur. Elşad Abdullayev deyir ki, bunun mənə belə də qardaşı şəhid olub, onda getmişəm. Qardaşı nəsib getirir, onda getmişəm. Belə imamına münasibətim olan bir şey deyil. Mən bu boş söhbətlərdir. Mən ki, mənə zəng eləsin, mən əlimdə olub istəsəm. Deyil, yox, belə də istəyirsəm, belə istəməsin, belə. Həm uşaq oradan buraxırlar. Üstündən uzun müddət keçəndən sonra, 10 ilə yaxın müddət keçəndən sonra, 2013-cü ildə, bir həftə öncə, bizə məktub gəlir. Məktub gəlir ki, Adı İsmail'in ki, bəs, filankəsi olunan bağlı istintar başa çatdırılmışdır, düşmən kəmək verilir və 178-ci maddənin gördünə səhvələn məkənə səhvələn məkənə 10-15 etmiş düşür. O qaraşı olur. Bəli. Yəni, bir açıq üçün mani üçün də bu günah gəlir. Və o cümlədən digər komitə tərəfindən təqdim olunan videolarla bağlayıb, bir evdə adım mənim qeyd elədim. Deməli, necə, misal üçün, Natiq Köyçəl, Natiq, mənim deyiz üstünə familiyalara varmayacağım, ola bilər ki, səhv baxaraq və yaxud da ki, digər qarbaçı olaraq olan sahib. Burada üçüncü, dördüncü şəxslər də var. Burada Şahin də var, Səfər də var, Səddər də var. Burada təsəvvür edin ki, Natiqlə digər bir şəxsi, sahibi bugün cəlb edirlər. İşlər atan istinad başlasa bizə məktub gəlir, onunla bağlı işlər məhkəmə edirlər. Səddər misal üçün cəlb edirlər. Şahin cəbirlənirlər, çox imkanlı bir insandır, şəxsdir. Və yaxud da ki, digər bir babalı bir şəxsdir. Qarşısında yaşayan Azərbaycan şəxsdir, bildiyimə görə bir Azərbaycanlıdır. Səbəb ki, bunu gətirirlər ki, Səddər ifadə verir ki, mən inşallah tərəfdə çıxışırmışam. O inşallah ifadəsi var ki, bu şəxs ondan bir yedik əlbəm. Yəni, bir neçə adamın o cümlədən də digər adliyyətlərlə bağlı AFPA məsələsi, bu günə kimi yüklü qiyməti verilməmişdir. Əli Zəngilanski, tapılmır, nədənsə, hansı səbəblərdən və bir çox məsələ qarılır. Toplantı iştirakçılara çıxış edərək komitənin görəcəyi işlər var idi, təkliflərini verilir. Deməli, Azad bəy məlumat verdi ötən dövr ərzində görülən işlərlə bağlı və ümumi vəziyyətlə bağlı. Yəni, mənə gəlir ki, bu komitənin yaranması və komitənin fəaliyyət dövründə ötən müddət ərzində görülən işlərin ən böyüyü o oldu ki, Mahir Abdullayevin doğrulanması faktı bir daha Azərbaycanın ictimai siyasi gündəmə gəldi və bu problem qabardıldı. Qabardıldı ki, deməli, yüksək vəzifə tutmur, müəyyən qədər tanınmış bir şəxs, Milli Təhlükəsizlik Nazirliyinin zabiti Mahir Abdullayev
uğurlanmasından, onu kesmesinden baxmayaraq bu insanın talihi bugünə qədər qeyri-müəyyəndir. Birinci bu məsələ gündəmə gəldi. Və digər bir tərəfdən də həm burada Elşad Abdullayevin yaydığı videolar, göndərdiyi müraciətlər, materiallar, məktublar və eyni zamanda komitənin gördüyü işləri apardığı xəbərdə bir məqam ortaya çıxdı ki, bu oğurluq faktının arxasında hakimiyyətin yuxarı eşyonu təmsil olunmuş şəxslər və qüvvələr dayanır və eyni zamanda bugün mahir tək deyil, Azərbaycanda kifayət qədər mahirlər var ki, onlar bu və digər formada oğurlanıblar, deməli, ölkədən dərin salınıblar, məhv ediblər və bu günlər həbsxanalara salınıblar. Yəni, mənə ki, biz mahirlər faktoruna məhz bu aspektlərdən baxmalıyıq. Bu aspektlərdən baxmalıyıq. Amma hesab edək ki, komitənin ötən defaqlarının bu məsələ yəni gündəmə gəldi və eyni zamanda komitə bir sıra videolar yaydı. Bu videolar əvvəl bilirsiniz ki, müxtəlif deməli, mətbuat orqanlarında yayılırsa, artıq son vaxtda sistemli olaraq deməli, azadlığınız TV tərəfindən yayılır və bu məsələdə Əfqan bəyən xüsusi deyək ki, əməyi var, zəhməti var, yəni təşəkkürləmək lazımdır. Eyni zamanda müəyyən məlumatlar, sistemli olmasa hazırlanır, yəqin bizim bu işimiz davam edəcək. Mən sadəcə qısa sizə nə demək istəyirəm? İki əsas vacib faktor demək istəyirəm. Birincisi odur ki, bayaqlar Azad bəy öhdəli məsələyə toxundu. Bizdə olan son məlumatlar və görünən bu məsələlərə qədər olaraq, yəni Mübariz Abdullayev məsələsinə qədər olaraq, hakimiyyət Mahir Abdullayevin oğurlanması faktorunlara qədər və son 10 ildə bu oğurluq faktorunun üzərinin açılmaması, eyni zamanda bir sıra dövlət məmurlarının bu işdə əli keçməsi, və üstəlik Elşad Abdullayev və Müdafiə Komitəsinin təkidli müraciətləri, tələbləri ictimailəşdirdiyi bu problemdən çıxış yolu aramaqdadır və bir idman növbə Aikido gələn qüvvəni əks təsirindən özünə qaytarmaq. Deyəsəm, hakimiyyət bu yolu seçib və görünən budur ki, Mahir Abdullayev oğurlanması cinayətini zərər çəkənlərin onun yaxın qohumları üzərinə atmaq kursunu götürür. Həmin Mübariz Abdullayev məsələsi buna məyyək ki, subutdur. Son günlər Arzu Kazımovun göndərdiyi məktub buna subutdur. Və yer gəlmişəm, bildim ki, Arzu Kazımovun Bakı İstintaq Təşkilatından göndərdiyi məktubu bir sıra aparıcı mətbuat orqanları çox mühüm bir sənəd kimi ortaya qoyurlar. Hər hansı bir məktub nə vaxtdan bir mühüm bir sənəd olur, əgər o məktub faktda söykənmirsə və yaxud da nə edəmirsə. Təbii ki, hər bir şəxsin özünü müdafiə etmək hüququ var. Ola bilsin ki, Arif Kazım öz hüququnu müdafiə etməlidir, bu hüququdur. Amma hesab edək ki, bu da müəyyən bir çərçivələrdə və qanuna uyğun şəkildə aparılmalıdır, faktlara söykənmək. Və növbəti məsələlər, yəni bugün də yayılan cavablar var, həmin videolarla bağlı, dünən də yayılanlar var, son günlər bu istiqamətdə verilən cavablar onu göstərir ki, çox yaxın zamanlarda həm də Müdafiə Komitəsi ilə bağlı, həm də Elşad Abdullayev ilə bağlı hakimiyyət tərəfindən müəyyən bir plan hazırlanır və bu planda bayaq dediyim kimi əsas məqsəd Mahir Abdullayevin oğurlanması faktını zərər çəkənlərin onun yaxın qohumlarının üzərinə atıb işi bu cür ya bağlamaqdır, ya da ki, bir növ hakimiyyətin özünün sortalama yolunu tutmasıdır. Mən deyək ki, biz bugünkü məsələdə yəni bu faktı qabaqmalıyıq və bu faktın üzərinə gəlməliyik və eyni zamanda digər mən vurgulayacağım məsələ onların bayaqdır ki, komitə hal-hazırda müəyyən işlər görür və bu faktlar içərisində hesabat üzərində işləyir. Bilirsiniz ki, Müdafiə Komitəsinin tərkibində İctimai Təhqiqat Qrupu yaradılıb və biz İctimai Təhqiqat Qrupu olaraq hesabat üzərində çalışırıq və bu hesabatın yaxın vaxtlarda ictimaiyyətə təqdim olunacağı yəni gözlənir, yəni bunu hazırlayırıq. İkincisi, Mahir Abdullayevlə bağlı deməli, sənədli film çəkilir, hətta bu fonda çəkilməsinə sat verilir. Üçüncüsü, Mahir Abdullayevlə bağlı sayt yaradılır və artıq saytın zənginləşdirilməsi istiqamətində hazırda iş gedir. Və başqa məsələlər də var ki, hesab edəm, yəni bunları zamanda biz açıqlayacaq. Yəni bu sayda komitə, mən deyərdim ki, Azərbaycanda son illər mövzu olan ən işlək komitələrdən biri olaraq fəaliyyət göstərir. Komitə özləri mütəmadi olaraq toplaşırıq, yəni qeyri-rəsmi olaraq belə 2-1, 3-1, 4-1, 5-1 söhbətlər edirik. Mən fürsətdən istifadə edib təşəkkür edirəm, bir qadın müəllimlər qoşuldu bizə.
Yaman Mədəl oturduqdan iqtisasında bizim sən çəkiyə edirik ve bütün mənalarda ve diğer dostlar, yollaşlar da iştirak edir. Yani bizim ne məqsədimiz, biz ne istəyirik? Biz istəyirik ki, Azərbaycanda insan uğurluğu, insan qatili, qanunsuz insan həbsindən bağlı baş vermiş bütün cinayətlər üzərə açılsın. Biz istəyirik ki, haqq ədalət qalib gəlsin. Biz istəyirik ki, ölkəmizdə normal bir cəmiyyət qurulsun. Biz istəyirik ki, oğurlanıb 10 il tarixi qeyri-müəyyən olan Mahir Abdullayevin və Mahir Abdullayevlərin işlərinə obyektiv qiymət verilsin. Mahir Abdullayevin talibinə aydınlıq gətirsin. Və digər məsələlər. Yəni o baxımdan mən hesab edirəm ki, kontent tutduğu yolda yaralanda olduğu kimi ülkü fəaliyyəti də normaldır, hədəfə doğrudur və bundan deyək ki, narahat olan qüvvələrin narahatlığı da başa düşləndir. Bunu biz öz işimizi apardıq və hesab edirəm ki, yaxın vaxtlarda biz daha ciddi məsələlər verəcəyik və daha ciddi adımlarımız olacaq ki, bəzilərindən olan bəzəli isə anonsunu verdim. Mən hamıza uğurlar arzulayıram və inanıram ki, biz bu istiqamətdə uğurlu şəkildə fəaliyyətimizi davam etdirə biləcəyik. Diqqətinizə görə sağ olun. Qeyd etmək istəyirəm ki, mən bu günlərin təbii ki, 7-8 nəfər müdafiə komitəsindəyəm. Bu gün elə üst-üstə düşən nərdə var, tarix barədəmlə bağlı. Ama burada başka şey toplamak istedim ben. Kifayet kadar Şadam'dan yaydığı kasetler sözsüz ki Azerbaycan tarihine düşmüş bir kasetler deyip ben bir defa Sefet Mümsa Azadlık kasetinde gelirmiştim ki bu cinayetçinin asılması hakimiyetin sübutu gibi olabilir. Ve dediğimi esaslandırmıştım ki niye böyle. Bilirsiniz, Oktay Bey çok güzel gelirdi. Biz hiç ne istemedik. Yani söhbət burada neden gelir? Söhbət burada bir dövlət məmurunun və dövlətə xidmət edən və indiki hakimiyyətə qulluq edən bir şəxsin cinayətkarlar tərəfindən oğurlanmasından gelir söhbət. Əslində burada dövlət özü maraqlı olmalıdır ki, yani, dünya arasında Milli Təhlükəsizlik Nazirliyinin böhtaşlı olunca. Valla mən praktikada bir şey işitməmişim. Bu ancaq Azərbaycanlı olabilir. Dövlət Təhlükəsizlik Komitəsinin özdə səhv etməmişsə uğurlanmamışdır, bir neçə gün qabaq prezidentin yanında olmuşdur. Amma başqa bir məsələyə toxunmaq istəyirəm. Cinayət işi ilə bağlı və bu işin gedişatı ilə bağlı. Mən bir dəfə demişəm, tam səhvim. Düzgün yol tutmaq, yəni düzgün demək, düzgünlük, az həqiqət, min dəfə yalan, şirin o yalandan daha düşünür. Arkadaşlar, Ali Kerez Bayvacı'nda. Bizdir ki, Yaşar Abdullayev'in çektiği videolarınızda korku aradan götürdü. Bu diyor, ağır asıl mesajın açılarında ben düşünürüm ki bizim komiteler de onun etrafında insanların köveğinden asıl azalttı. Mahal Abdullayev sırada bir adam değil. Bunu ben de bilmem, bu resmen kadar bu. Milli Tehlikesi Nazirin devletin üstün olmalı. Onun resmenlerinden en çok hürmet edildiğim bir organ. Zabitin aktarır. Mezun olan profesör aktarır, kardeşi için aktarır. O da oradan dehşetler aldı. O bu dehşetli halını Allah'a bu tür halları aradan kaldırmak için bizim komiteye uğurlar hazırlar. Ve onun ciddiyim, destekleyen bütün insanlara, bütün Azerbaycan'ın işçiler, bizim hukuk şanslarına can sağlıklar diyor. İndi onlar silahçı bir formada təsir göstərəcək qohumlara, nə qədər ki ictimailəşdirəcək beynəlxalq aləmdə o mən o üçcəmi göstərəcəm. Çünki mənim burada üçcəmlərim həm oğulda, həm ağrıvət, həmişə mütəmadımsa yazışmağın əlaqədir ona. O informatorlar mənə verir mən qoyuram orada düz deyil. Təmiz ingilisini bilməsəm də, mən sinkron adına onu, ya əgər hazır ingilisində varsa o mətni mən onu ötürə bilərəm. Bunu üstümə götürmək istəyirəm. Sonra o ki qaldı komitənin adına İskəndər və Əhli Vidad bəlkə düzgün bir hukuklar kimi iştirak lazımdır. Orada gedən prosesləri bir balaca o qabriyanın olduğu geniş formada sizin ictimaiyyətə çatdırmaq. Əsas ictimaiyyətləşmə deyil, doktorun sözü olmuşdur. Bu ictimaiyyətləşir. Amma kifayət qədər döyür. Kifayət qədər vaxtdır. Çünki hökumətin rızaqları böyükdür. Buna təsir qüvvəsi isə ancaq xaricdən biz verə bilərik. İndi Erşad Bey özü xaricdədir. Orada
imkan daxilində hər şeyimiz hazır. Amma burada olan prosesləri buradan tezədə qaytarmaq. Çünki bax, indi Arzunun Kazımovun işi hökümləşirsə, o əks halda sizə elə bir təsir göstərir ki, bir yalancı elə bağlı ki, doğrunun bağlı yarıldı, həmən söhbət gəlir gedir. Çünki onun təsir altında onu yazdırır, ya təsir yox, deyiblə belə elə, belə elə. O da həmən zatına gətirib öz dosyesini aşağı dərində həbk edib və zaten orada iddianlarını oxur, ola bilməz o. Bunun indi güclü vəkillər var, indi adil. Yox, burada güclü vəkillərdən bir adil. İndi hər halda bunun hüquqi cəhətini o yaxşı bilir bizdən. Mən də müdafiə komitəsinə uğurlar arzu edirəm. İnşallah hər şey Allahın kimi. Mən istəyirəm ki, yəni doğrudan yəni Mahir Abdullayevin oğurlanması ilə bağlı Mahir Abdullayevin oğurlandığı gündən bugünə qədər ölkənin rəhbərliyinə başdan tutmuş ayağa qədər hər kəsi ittiham eləmək var. Yəni burada hər kəsinə İlham Əliyevdən tutmuş şef müdürünə qədər hər kəsin günahı var. Çünki dövlətin vəzifəli şəxsi yox, vətəndaşı oğurlanıb və dövlət qurumu susur. Yəni mən zabitliyin, MTN əməkdaşı olmalı, hər şeyi qırağa qoyuram. Bir dövlətin vətəndaşı oğurlanıb və ortada belə deyək də, faktlar var, sənədlər var, insanlar var, adlar çəkilir və bu adların cəzalandırılır. Bunlar hamımıza bəllidir və biz bu problemi bildiyimizə görə müdafiə komitəsinin üzvü. Sadəcə, mən istəyirdim ki, bu toplantımıza bir gündəlik, bir məqsəd, bir məsələlər qoyaq və onunla bağlı qərarlar verək. Yəni, ümumi şəkildə... Tam, doğrudan... Konkret iş olur. Uzun-uzad danışmaq, saatlarla danışmaq olar. Məsələ deyil. Yəni, istənilən adamları hamımıza bəlli ki, bəli, burada Ramiz Mehdiyevin adı çəkilir, Eldar Mahmudovun, Ramil Usubovun, kimlərin. Yəni, bunlar bəllidir və biz bunları bildiyimizə görə burada qanun pozuntusu, haqsızlıq olduğuna görə müdafiə komitəsinin üzvü. Sadəcə mən istəyirəm ki, toplantımızda o gündəli ilə bağlı məsələləri qoyaq və hansı qərarları qəbul edib, hansı işləri görməliyik, onları qərarlaşaq. Hamı edəcəm, buyursunuz. Sadəcə onlar bu deyilənlərin hamısına müsbət münasibət bildirmək istəyirəm. Mən istərdim bir fikir irəli sürür, nə dərəcədə qabul olunacaqsa. Bu ikinci istintaq komitəsi ölkə başsını sənə zamin edilərdi. O birinci məhkəmədə də Ramiz Zeynal vurdu. İndi orada istintakçı değişildi. Toya oldu, ne oldu, tezəsi geldi. İndi fikir verin burada. Eğer tezə istintakçı gəlsə, düzdür, mən ölüm mühafizə ormanlandı işləməmişim. O gerek materialla tanış olsun, o vaxt aparır. Bu bir. İkinci de ki, irəliləyiş yoxdur. O göstərilən videoda deyilənlər indi aldığımız məlumata görə deyək və yaxud da ki, kəsildiyi işə görə deyək. Bunların üstünə gətirib qoyurlar ki, dərəcəsdir. Fakt-faktında qalır. Yəni, mən yenə deyirəm, təkir olmaq istəmirəm. Bu dindirilən, göstərilən bütün bu insanlar hamısı dəsvədən işləyirlər. Ölüm olsa oradan almışlar və s. yerlərdir. Mən belə bir təklif edəni sürərdim. Bizim də bir təzik forması olaraq, yenə sizin dinlərin üstünə qayırmaq istəyirəm. Tək bunlara yox, şəxsən prezidentin özünə. Əgər prezident ölkə başçısı bir istintaq qrupunu yaradıbsa, mən bu götürülüm nəzarətə. Nəzarət nədir bildi? Nəzarətdən bu çıxmasın, buna gələk buna hesabat versinlər. Ona görə mən belə hesab edirəm ki, bu istintaqla əlaqədar, gedişinlə əlaqədar, bu işlərin mahiyyətinlə əlaqədar komitə 4 nəfər, 5 nəfər, yox, o 34 nəfər var. O 34-ü də qol çeksin. 70-dir, 70-i də qol çeksin. Yəni, nad uzaldan zəndərdir. Yəni, bu özü də bir təzif olmasıdır ki, bu insanlar sizdə hesabat gözləyir. Dövlət başına müraciət edir. Hə? Dövlət başına müraciət edir. Mütmən. O yaradı bu istintaq. Niyə bu onun digər tərəfdə? Həm də ona o prezidentə yazanda, əgər bu köhnə istintaqçılar bir şey araşdırmıyorsa, isim vermişsənsə, bəs bu köhnələrin aqibəti nə yerdə qalır ki? Deyil, bu hava havası. Yəni, bizə bir yanımızda durub bizə səbr eləmək, yəni bu dövləti mən nəzər qurduram, bu istintaqı nəzər qurduram və s. Bu 11 ərzində Mahirin demək olar ki, o istintaqı elə zibil yeşinadır. Bir dəfə də o haqda, yəni bizim ailəyə heç bir xəbər olmayıb. Bircə onu bilirəm ki, Mahir
Mayan birinde aradan oldu. İhsan elinin yani uğurlanan elinin devlet tehlikesi tarafından ona bir hediye gönderdiler. 4-5 milli tehlikesi işçileri. Bu hediyeyi getirdiler. Ben Arap ailesine teklif edildik. Ondan sonra ben bunlardan hiçbir söz, söhbet... Ona yakın olan insanlar da bizden ellerimizdiler. Yani aradası alaka saklamadılar. Yoksa birinci bizim aile bu konuyla ne kadar hazırlayacağız. Bakmayarak ülke prezidenti genç de olsa 11 yıldan sonra tahmini değilim de tarihte özür istedim pek edildiğiniz olmaz. İstintak komisyası yarattı. Biz çok sevindik. Sevindik ki istintak komisyası nihayet ki yarattı. Haradasa müeyyen işler öz yerini tapacak, müqəssirlər tapılacak, təhsilkarlar tapılacak, cinayetkarlar tapılacak vesaire vesaire. Bu iç bakışta böyle iş her şey öz kaydasındadır. Ama getdikcə işler tam əksinə. Yani bizə karşı, daha doğrusu birinci Erşad müəllimə karşı təhdidlər başlayıb, hücumlar başlayıb, çok maraqlıdır. Bəli, mən bu təklifə qoşulurum. Mən indi özür istəyirəm, həyəcanlıyam, deyiləsi sözüm çoxdur. Gələcəkdə ola bilsin, çox söz deyəcəyik. Mən qoşulurum o təklifə ki, ölkə başçısı Prezident İlham Əliyevə müraciət olursun. Ola bilsin ona məlumatda düzgün getmir, məlumatda düzgün verilmir. Ona görə mən xahiş edərdim ki, biz ölkə başçısını bir də müraciət edin. Daha sonra komitənin Avropada ve ABŞ'da olan üzvlərinin hesabatı dinlendi. Avropada yaşayan Altıxanov ve tanınmış blogger Elmir Məcidli öz çıxışlarını qeyd etdilər ki, ABŞ Kongresi Magnitski qanununa bənzər qanun layihəsi üzərində işləyirlər. Həmin qanunda Mahir Abdullayevin oğullanmasında və Azərbaycanda baş verən insan oğulluqlarında adı keçən şəxslərin Avropaya gəlməsini qadağan edən müddəalarının yer aldığını vurdu. Deməli, burada məqamı mən sizə deyim. Deməli, Mahir Abdullayevin cinayət işinə Mahir Abdullayevin cinayət işinin başlanması, bir də bu müstəqil istintak komissiyasının fəaliyyəti paralel olaraq dəyərləndirilməlidir. Yəni ki, müstəqil istintak komissiyası birinci, biz burada bir məqamı tutmalıyıq ki, müstəqil istintak komissiyası nə məqsədcə yaradılıb, yəni hazırda fəaliyyət göstərir müstəqil istintak komissiyası, amma hansı məqsədini yaradılıb? Əgər o Mahir Abdullayevin cinayətinin üstünün açılması ilə bağlı yaradılıbsa, deməli, bu komissiya, bu komitə, müstəqil istintak komissiyası öz fəaliyyətini bu işə yönlənməlidir. Əsas iş bu olmalıdır. Əgər başqa işlərlə də məşğul olursa, məsələn, birinci mən giriş olaraq həmişə belə baxmışam. Başqa işlərlə əgər məşğul olursa, deməli, bu komissiya ya bir siyasi sifarişdir və yaxud da ki, bu əsas məqsəddən yayındırma, deməli, əsas cinayətdən yayındırma məqsədini daşıyır. Müstəqil istintak komissiyası. İndi Mahir Abdullayevin mətbuatda bizim çıxan yəqin fikirlərimizlə tanışsınız, bizim mövqeyimizlə tanışsınız. Burada məsələ aydınlıq ki, biz nə istəyirik? Biz onu istəyirik ki, cinayət üstü aydınlansın və cinayətkarlar cəzalandırılsın. Avropada gördüyümüz işlər təbii ki, Müdafiə Komitəsinin üzvləri Ukrayna insanlığında Avropada Mahir Abdullayevin Müdafiə Komitəsinin üzvləridir. O cümlədən Tədiyar Məhdudun keçmiş beynəlxalqını keçmişdir dekabrın. O cümlədən burada müəyyən insanlar var, hörmətli insanlar var, Avropa Cəmiyyətində tanınmış insanlar var. Professor Şarif, o da hazırlaşır ki, Sveçrədən sizə qoşulacaq. Gördükdə bu iş mövqamını biz imkanlarımız daxilində Avropa cəmiyyətini məlumatlandırmışıq.
meşguliyyeti ve cemiyette tutulmuyor gibi barada informasiya vermişik. Ve aynı zamanda Mahir Abdullah'ın kullanmasıyla bağlı Azerbaycan muhafize ordu mallarının apardığı istihbarat, daha doğrusu aparmadığı istihbarat. Üzerine Şah Salahiyet'in 20 dilemesine bağlı kısa malumatlandırmışız. Ve bildirmişik ki istihbarat organları pasif hareket edildiğine göre Mahir Abdullah'ın kardeşi, bu dövrede Beynahalk Üniversitesi'nin rektörü Reşat Abdullah'ın bu işi temelde özümün imkanlarından istifade ederek bu işin tertibatını üzerine götürüp ve Azerbaycan hakimiyet organlarıyla muhtelik hazırlayan şahsilerle kontakt edip bu mesajların müzakiresi yapalım. Aynı zamanda biz hemen şahsilerin dairesini hususen halk hazırda dairettiği devlet organlarına toplayıp kürsülerde oturmuş insanların adlarını sanılmıştır. Bu sıraya dağıtık Azerbaycan Üniversitesi Prezident Administrasyonu Müdürü Ramiz Bey diye geçmiş milletvekili Güneler var. Azerbaycan Üniversitesi Dahili İşler Naziri Ramiz Kusufoğlu. Azerbaycan Üniversitesi Dahili İşler Naziri Sabit Bin Bağrı Zahir Kuyamalı'yı. Azerbaycan Üniversitesi Milli Terkesi Naziri Yeter Mahmutoğlu. Milli Terkesi Naziri Birinci Bağrı Hücal Eserov. Milli Terkesi Naziri Sabit Muhammed Elcalı'yı. Milli Terkesi Naziri'nin Enerjetik ve Nakliyat Sahalarında Terkesi İlk Baş İdaresi'nin Rahatı Akif Çoklar'ın. Merivan Bey'in Mahkemesi'nde Sabit Sedra Alba Babay'ın. Bahir İşler Naziri'nin Heydar Ali Vatı Hava Limanı'nın Polis İdaresi'nin Rahatı Rasim İlker Zahra. Prezident Muharrize Hikmeti'nin Emektaşları. Ve Azerbaycan Milli Terkesi Naziri'nin Derin Frank'la emektaşlarıyla Eşad Abdullah'ın ve Eşad Abdullah'ın ve kamu kararları olup bu arada çok bu danışıkların audio, video yazısını kaydedip hemen audio, video yazıların bir hissesi halihazırda içtimaileşip bir hissesi de yaptığı vakitlerde içtimaileşecek. Bütün bunlara sadalamada bizim məqsədimiz ondan ibarət olur ki Avrupa İttifakı səviyyəsində bu işler Azerbaycan'la hem iki taraflı münasebetlerine kaldırılsın hem de Avrupa İttifakı'na sadaladığımız adlarını çektiğimiz şəxslerin girişi ve çıkışı nezarete götürülsün. Onlara bunlarla bağlı müeyyen sanksiyaların görülmesiyle alakadar işler başlanır. Bu işler neden ibaret olur ya? Məlumdur ki, analoji, bir analogiya mövcudur vardı. Amerika Birleşmiş Ştatlarının Kongresi tarafından, parlament tarafından bir sürü Magnitsky yazdırdı. Tatbik edilen sanksiya mevcuttur. Hemen Magnitsky işi bildiğimiz gibi Rusya Federasyası'nın memurlarına Magnitsky bir hukukçuna sorup o Rusya hapishanalarında vahşicesine öldürdü. Bu mesela Amerika Devlet Departmanı seviyesinde, Amerika Birleşmiş Ştatları'nın devlet strukturları seviyesinde bakıldıktan sonra karara geldi ki hemen düşünce adları geçiren, ister işin istintakı, ister mahkeme, isterse de ceza çekme üniversitelerinde nezaretçi isminde çıkış ile memurların Amerika Birleşmiş Ştatları'na girişi, çıkışı yasaklansın. Bu istilama da sınırdı. Biz istedik ki analoji senedi, adlarını çektiğimiz Azerbaycan Respublikası vatandaşlarına münasibetle tatbik edilmesi için elbette bir defa Avrupa Birliği seviyesinde tatbik edilmesi için Avrupa'da Rusya'dan müeyyen adımlar alınsın. Elbette biz elimizde olan bütün hukuki vasitelerden istifade etmeyle konkret olarak bu işin altına çıkmalısın. Mahir Abdullah'ın uğurlanması için hesap bir hukukçulası olarak ben hesap ederim ki tesadüfi iş değil. Bu bizim her birimizin, her bir Azerbaycan vatandaşının başına her bir vakit gelebilir. Aynı zamanda burada müeyyen Hacı Mehmetoğlu'nun destesiyle müeyyen alakalilik de öğrenilmelidir, bakılmalıdır. Azerbaycan'da artık yani Hacı Mehmetoğlu'nun bitti bandalarının olması devlet seviyesinde artık bir defa itiraf edilir. Ümumiyyətlə, bu növ rejimdə biz bir müqayisəli
rejimler mevcut oldu. İster Argentina'da, ister Chile'de, ister Brezilya'da ve onların tatbik ettiği metodlar artık emdeli devletleri mekanına gelmeye başladı. Elbette ki hemen rejimler tarifin arkasında verildi. Ama onların metodlarından bugün emdeli mekanında istifade edilmeye başlandı. Yani buradaki ölüm eskadrını deyilen bir anlayış var. Belarusya'da ölüm eskadrının mevcut olması beynihan seviyede itiraf oldu. Özbekistan'da ölüm eskadrının mevcut olması gerekli. Ve biz hesap edelim ki Azerbaycan'da da iklimler var. Mahir Abdullah'ın doğranması, buradaki bitki düşmesi, ne ölüsünün ne birisinin kapılmaması, bəs belə bir təşkilatın Azərbaycanda fəaliyyət göstərməsini birbaşa ifadə etdik, başa göstərdik. Təxminən fikirlərin bu qədər biz Avropa-Azərbaycanlıların milli dini şurasını yarattık və bizim mərkəzimizdə, bizim təşkilatımızda yetəri qədər yurum sahəsində mütəxəssislərimiz var. Bu da bizə imkan verir ki, Azərbaycanda məmur iqtisad tərəfindən hüquqlara hakları pozulmuş insanların hüquqlarını beynəlxalq işlərdə müdafiə etmək üçün əlimizdə iki hüquqşünaslar vasitəsilə beynəlxalq təşkilatlarından daha təzəb işləyəcək. Bu baxımdan biz hesab edirik ki, Mahir Abdullayevin də hüquqlarını beynəlxalq tərbiyədə işıqlandırmaq üçün beynəlxalq insan hakları, təşkilatları qarşısında biz məsələni qoya bilməmiz üçün Avropa parlamentinin bu yaxınada bizim serial görüşlərimiz olacaq. Avropa İnsan Hakları Məhkəməsində müraciət oldu. Biz təşkilat olaraq, bildirik təşkilat olaraq bu dərəcəyət malı təşkilatla çalışmalı, yeni bir müraciət hazırlayırıq və bu müraciət nə qədər beynəlxalq qurumlar var, hamısına göndəriləcək və təşkilat qurumunun ilgilərinin də siyasi olaraq əlavə olunacaq, imzalanacaq. Və hesab edirik ki, bugünə qədər Professor Rəşad Abdullayevin açıqladığı videolar və məqalələrdən tam ortaya çıxır ki, Mahir Abdullayev Azərbaycanda bir ölüm etiqadı olan adlanan və İstəyir Deyəndə İstəyir Tartışlar Nazirliyində bizim aparatımızda mövcud olan məmurlar tərəfindən bir cinayət İnsanları, onlarla cinayet ortaklığı, ortaklığı işlemek için
olan insanlar cezalandırmaktan bu işi kapattı. Bu bakımdan ben hesap ediyorum ki Azerbaycan'da işler azap verdi. Ben Mahir Abdullah Yıldızlar'ın zancı konsepsine daha sahil olan bizim oradaki görmek dostlarımızın ülke faaliyeti neticesinde bize teklifler verebilir ve bunun bağlı materyaller verebilir ve siz bu yakınlarda hazırlayacağınız genç teşkilatlara ve Abdullah ile bağlı hazırlayacağınız müradiyetle size size göndereyim size bağlı elavelerini, teklifleriniz varsa ve son mesele olarak bunu teklif dillerde, Fransız dillerinde bütün beynatası Avrupa Şurası olsun, Avrupa Karlı olsun, Afet olsun ve diğer Amnesty International olsun, Human Rights olsun ve diğer nüfusu beynatası teşkilatları da bunu gündemde saklamalı. Hususuyla da bilir ki Fransız olsun, Almanya olsun, İngiltere olsun, Hollanda olsun, hangi Avrupa'nın büyük ölçelerinin yediyatında siz onu ışıklandırmalıyız. Bu hem bir dile götürür, bir diye kıymetli bu çok vurulmaz diye. Birinci növbede Mahir Abdullah'la bağlı bütün o karanlık meydanlar ortaya çıkmasında bir hizmeti geçmiş olacak. Bir taraftan da bütün dünya ictimaiyeti, Avrupa ictimaiyeti bu iktidarın hangi işlerle meşgul olduğunu, adam olduğunu, meşgul olduğunu tam real görmüş olacaklar. Ve hesap edelim çok süratle Avrupa ictimaiyetinin ilgisini hem bu işe hem de dolayısıyla Azerbaycan'da eskide baş verecek seçimlere yönelmiş olan. Çok sağ olun. Yani dediğim gibi biz de burada web sayfamızda koyduk o informasyonları. Eşitlerin testisi, gönderim testisi bizim web sayfamızda olur. Sayfamızda da olur. Eşan Abdullah kardeşiyle bağlı meseleler test eskişi kaldırılır, videolarda olur, ondan başka. Ve tabii ki məqalelerde biz yerleştirdik. Şimdi burada bizde başka üsullerde var, hansı ki komitenin üsullerini burada ofislerde, hal-hazırda. Ofiste bir de yerli profesör de var, o da birazdan çıkış edecek. Ama Almanca siz bilmirsiniz. Yok yok, bilmirik. Yo, elə bizim salamızı çatdır, bəs eləyir, sən təmsil edirsən də o profesoru, Almanları, Şvetsiyanı, sən təmsil edirsən, bəs eləyir. Hə, hələ deyil, o da bir iki kəlmə, İngilizcədə mövqeyini bildirər. Yaxşı. Və təbii ki, biz məsələni 2003-cü ildə, təbii özünüz bilirsiniz, bu hadisələr davam edilir kimi. Amma çox vaxtdır ki, bu günəki bu prosesin üstü açıldı. Ben hiç gözlemlerim de ki bu prosesini, bu cinayetin üstüne açılsın. Çünkü indiki hakimiyet zamanında bu cinayetin üstünün açılması bir növ nonsense olardı yani. Ve biz Avrupa Azerbaycanlılar Milli Birlik Şurası olarak hepsine tedbirler planlaştırıyoruz. Eşat Mermin'den geniş alaka saklıyoruz burada. İlk tedbirimiz bu oldu ki Catherine Ashton'a məktub göndərildi, müraciət göndərildi. O cümlədən Avropa Parlamentinə, Avropa Məhkəməsinə müraciət hazırlandı, göndərildi. Ötən ay biz bunu göndərdik. Və orada yəqin ki, tanış olmuşsunuz həmin müraciətlə. Orada konkret olaraq biz göstərən hadisələr, yəni bu prosesin özü geniş izah olunur, hansı formada baş verir, necə baş verir. Və bizim əsasən təşriflər edilmək istəyirəm ki, orada Magnitski prinsiplər var, Magnitski qanunu var. Bilirsiniz ki, Amerika Birləşmiş Ştatları tərəfindən Rusiyaya qarşı tətbiq olunmuş bir qadağalardır. Və biz təşrif etdik ki, Avropa Birliyindən bu məsələlə əlaqədar olaraq bu insan haqları konkret, deyək ki, bütövlükdə Azərbaycanda hər hansı bir, deyək ki, siyasi hüquqların və yaxud vətbuat azadlığı, digər azadlıqlarla yanaşı, bu artıq konkret cinayətdir. Konkret faktla sübut olunmuş, video faktlarla, məqalələrlə, o cümlədən təksiz olunmaz faktlarla sübut olunmuş bir cinayətdir. Və burada konkret olaraq insanın oğurlanması prosesi, dövlət tərəfindən, dövlət məmurları tərəfindən, dövlət orqanları tərəfindən belə bir cinayət baş verir. Və təbii ki, biz də təklif etdiyim ki, bunu nəzərə alaraq, Avropa İttifaqı tərəfindən Azərbaycan məmurlarına qarşı, hansı ki bu məsələdə birbaşa məsuliyyət başlayır, hansı ki bu
burada bir başa iştirak edip, bir avansla iştirak edip, onlara karşı bu Magnitsky prinsiplerini, Ofşamin prinsiplerini tətbiq etsinler. Ve bu neden, ve bu neden ibarətdir? İlk növbədə həmin şəxslərin, karşı qanun qəbul edilməsi, bu o deməkdir ki, həmin məsuliyyət daşıyan şəxslərin Avrupa'ya gelmesine visa kadagası görülür. Ve eyni zamanda eğer o insanların Avrupa'da her hansı bir emlakı varsa, her hansı bir bank hesabları varsa onların da kapatılması, onlara da qadağın koyulması təklif edilir. İndi tabii ki biz bunu göndermişik belə bir müraciəti Kətin Əşrinə, Avrupa Parlamentinə, Avrupa'nın mətbuat organlarına. İndi cevap görsün. Bundan başqa bu yaxınlarda Brüksel'də tədbir olmalıdır. Avropa Parlamentinin üzvləri ilə, Avropa Komissiyasının bəzi üzvləri ilə görüş planlaşdırılır Brüksel'də. Və təbii ki, orada Elşad müəllimdə gedəcək, işlək edəcək. Və bu, Azərbaycanda ki, mövcud vəziyyət, ictimai siyasi vəziyyətlə vəziyyət bir başqa və xüsusun olaraq biraz bu məsələni də qaldırmaq fikrimiz var ki, Nahir Abdullayevin hüquqları məsələsinin, bu cinayətin açılmasının, üstünün açılması tezliklə konkret bir nəticənin əldə edilməsi üçün Avropa Dövlət, Avropa Parlamentinin üzvlərinə, komissiyon üzvlərinə çatdırmaq fikrimiz var. İndi hal-hazırda danışıqlar gedir Brüksel'dəki konkret kimlərlə görüşləri olacaq, hansı deputat qrupları ilə, hansı məmurlarla görüşləri olacaq və ondan sonra biz mənələ gəlir müəyyən mənada Azərbaycan hökumətinin müəyyən təziklərin edilməsi. Təbii ki, biz Avropadan hər hansı bir konkret bu cinayətin üstünün açılması üçün bu şey gözləyə bilməliyik. Amma biz onu edə bilərik ki, heç olmasa bunu beynəlxalq səviyyədə bir təzik vasitəsi kimi hökuməti təzik edilsin, mühafizə orqanlarını təzik edilsin ki, bu cinayətin üstü açılsın. Məsuliyyət daşıyan şəxslər konkret məlumdur kimlərdir. Bu sübut olunur, video faktı Yaşad müəllimin təqdim etdiyi video faktlarla da bu sübut olunur. Ona görə də burada əlavə necə deyirlər, xüsusi istintaq komissiyasına ehtiyac da yoxdur. Yəni, yaradıblar xüsusi istintaq komissiyası bu işinə bağlı əlaqədar olaraq, heç buna ehtiyac da yoxdur. Konkret cinayət var, cinayəti törədən insanlar var, hər şey necə deyirlər, əla həzrət fakt göz qarşısında. Why the European Swiss is part of such an organization when it's relatively simple. I am a person who after many years has more and more recognized the need and the value of purely humane interaction. And as a person, especially Swiss, who defends this position of being really humane with each other, everybody, I cannot accept the situation of this man who has been abducted and well, we don't even know where he is and what has happened. So that's the simple reason why such a strange man from somewhere is part of this organization, of this committee to take care of this case. Thank you. Thank you. Thank you. Araştırma. Yeni zamanda son bugünkü güne
şahı teklifleri yani yazdım burada ve ümumiləşdirib belə bir şey yani teklifler. Aslında 6 bətdən ibarətdir. Dünkü müdafiə komitəsinin izası olarak biz ne edelim? Birincisi, deməli, müdafiə komitəsi adından baş prokurorluğa müraciət edilsin ki, Mahir Adlayevin uğurlanmasında adı keçən, eləcə də Elşad Abdullayevlə Elşad Abdullayevlə görüşəndə Mahir Adlayevin geri qaytarılması üçün ondan müəyyən təzminat, pul vs. tələb edən şəxslər istintaqa cəlb olsun, ifadə verilsin. Birinci bunu biz eləyəm. Siz oxumamış bu bir-bir deyə punktlu olar. Punkta münasibət çalışır. Deyəndə sayılır. Birincisi, bu bilavasitə siz yazsanız da bu bilavasitə istintaq hərəkətləridir. Yəni bunu eləməlidir vəkil, mən dediyim kimi. Siz bir dediniz var, biri baş bu istintaq hərəkəti hüquqi sənəd sayılır. Amma bilavasitə onun vəkili müraciət edəndə o hüquqi sənəd sayılır. Bu ümumi vermək olar, amma mütləq bizim burada qərarımıza gəlir ki, Adil müəllim hamısı ilə bağlı ayrı-ayrı doktor və sadəq verir. Həm də burada başqa bir məsələ var. Bilirəm, mən bilmirəm amma. Deməli, Adil müəllim bundan bağlı və sadəq verib. Həm də bir Əfqan bəyin dediyi kimi biz bir növ ictimai, yəni ictimai üçün də belədir, bu məsələləri eləyirik ki, yəni ictimai bir təsir rəçək olsun məsələləri. Razı. Tam ona görə bunu mən deməsəm ki, Adil eləsin, sonra olsun. Deməli, ikincisi, Mahir Adlayevin işi ilə bağlı beynəlxalq təşkilatlara və səhvlərə müraciət olunsun, onlara görüşlər keçirilsin. 3. Mahir Abdullayevin müdafiə komitəsinin fəaliyyəti bununla bağlı biraz fikir ayrılığı oldu, amma deyək, Mahir Abdullayevin müdafiə komitəsinin ölkədə fəaliyyət göstərən digər müdafiə komitəsində işi koordinasiya olunsun. Koordinasiya olunsun. Koordinasiya olunsun. Yəni mən demirəm biz yeri orada təmin edin. Aynısı koordinasiya olunsun ki, əməkdaşlı olunsun. Bu əməkdaşlı olunsun, hamımız onun üçün təmin edin. Yəni baxaq, bəlkə o, yəni nə fərqlə, bu əslində biraz genişmədir. Yəni insanın insanın oğurlanması, girov saxlanması, həbs olunması insan alverinin bir tərkib hissələrinə yaxın məsələlərdir və müəyyən qədər bir uzlaşan məsələlərdir. Demək, bəlkə bunu acil müzakirə etməliyik. Yəni o eləyib baxarıq, çünki başqa bir vaxt edə bilər məsələdir. İcazə olar mı? Bəlkə bu istiqamətdə məsləhətləşmələr aparsın, konuşasın, komitəsələr. Ha, o başqa. Siz ən azından bunu eləyin. Yəni, o məsləhətləşmələrin nəticəsini gəlib, bir müzakirə edib bu işi. Hörmətsiz gəlib, deməli, növbəti. Mahir Abdullayevin uğurlanması faktinələ qədər müdafiə komitəsinin tərkibində yaradılmış ictimai təhqiqat qrupunun hazırladığı hesabatın yəni bir hesabat hazırlanır. Hesabatın hazırlanması, Mahir Abdullayevlə bağlı filmin çəkilməsi, saytın qurulması işi davam etdirilsin və sürətlənilsin. Bunu qərar çıxalım, yəni bunu da verəyim biz. Beşinci, yəni bu dörd oldu. Beşinci deməli, bugünkü toplantımızın yekun olaraq biz bir bəyanat qəbul edəyik. Və bəyanatda deməli Mahir Abdullayevin işi ilə bağlı istintaqın deməli aparılmaması, qeyri-obyektiv aparılması, ləngidilməsi, şübhəli şəxslərin Mahir Abdullayevin uğurlanması işində bu və digər qurumda adı keçən işlərin şəxslərin istintaqa cəlb edilməməsi vurğulansın. Sonra müstəqil təhqiqat qrupunun komissiyasının yaradılmasına baxmayaraq indiyə qədər onun fərqinin qeyri-qənaətbəş olduğu qeyd olunsun. Və eyni zamanda biz tələb edək ki, müstəqil təhqiqat komissiyası indiyə qədər nə iş görür və nə edib ictimaiyyətə məlumat verilsin. Sonra deməli və həm də bəyanatda biz bu faktı vurğulayaq. Mən əvvəl çıxışım əvvələ dediyim deməli İsmail müəllim yox idi burada. Bu son proseslər onu göstərir ki, həmi Mübariz İsmailovun deməli bu işin əlaqə olunması, onun haqqını cəhşin qaldırıb məhkəmə göndərilməsi. Həm Arzu Kazımovun göndərdiyi son məktub tam eləməsi və eləcə də deməli Büyükün Məmmədəlinin məhkəməsi məktubu. Yəni bütün bunlar hamısı onu göstərir ki, belə görünür ki, bəyaları Vidadi bəyin dediyi kimi də bu proseslərdən bu məsələlərə cavab verə bilməyən deməli hakimiyyət əks geniş eləmək istəyir. Yani, bütün bu qəsəri zərər çəkmişlərin Elşad Abdullayın üzərinə atmaq istəyir, Mahir Abdullayın uğurlanması və digər faktları. O baxımdan yəni, biz bunu bəyanatda qeyd edək və biz bunu ifşə edək ki, bərbaşdan belə bir problem var, belə bir məsələ var.